Abi buradan bu 20 hamısı taksilərin hamısı da deyir. Deyir ki gəlib burada bizə kimsə nəsə desə ki, işləmir. Promo yolu bağlanacaq. 3-cü quruğunda duran taksilər də yolu bağlayacaq oradan. Buradan da biz yolu bağlayacağıq. Çünki bundan başqa bunun yolu yoxdur. Qardaş, bu cəmaatı azından öldürmək istəyirlər bula. Vallahi bu cəmaatın elə hamısı bu ilə paşlıqlı bu ilə dolanır. Vallahi Allah haqqı. Yaşı be. Gəl görəmiş, gəlmiş bir. Size düşman. Dinleme, konuşma. Allah bizim arası verene deyler diyan. Beş sene gider sonra. Döçeceğine bırak, oranı da yıkıştırın buranı. Sizler mi ne diyorsun? Ben iyi geri adamım. Bilmem ben, sen de. Bir nəfərmiş. 2007-dən yuxarı maşınlar ancaq olmalıdır. 2007-dən aşağı maşın olmamalıdır. Bıraxılmayacaq şəhərə. İndi yaxşı bu Sovet maşınları nə edir? 2007-dən aşağı maşını nə edir? 2007-dən yuxarı maşınlar hamısı 25-30 mindir. 25-30 mini qoyub taksi eləyəcəklər. Mı kim eləyər? Hansı axmaq eləyər? Belə qızım, axırıncı səviyyədir. Başımızı aranın daşını salaq bilmirəm. Gəlir deyir ki, taksi yığışdır. Soruşan var kimi balona ilə dolandırırsan, harada qalırsan, necə yaşayırsan. Elə yuxarısından tutmuş yaşayış mı? Gəlir, iş yoxdur. İş versin, nə edəm xaltura, gözləyim ki, klient maşinəmiz. İş versin, geymiş deyim. İş vermir, mənası yerədə qəlib ki, lisensiya belə, nə bilim, kiperist nədir, sistem qurulacaq. Soruşur mu, səndə onun pulu var ya yox, bədbaq qura bilərsən ya yox. Deyirlər, mütləq, ili bu qədər olmalıdır, təzə maşın olmalıdır, rəngin belə olmalıdır. Bunu heç uşaq söhbət eləməz. Bunların elədiyi söhbət uşaq söhbətləridir. Cəmaatı prosto acınacaqlı vəziyyətdə qoymaq, çıxılmaz vəziyyətdə qoymaq. Cəmaatın başqa yaşayış imkanı yoxdur. Ancaq bu asfaltın üstündə gündəlik yavan çörək ancaq çıxardırıq. Bunu da əlimizdən alandan sonra gördünə elirlər eləsinlər. Və belədir. Nazirimiz taksi fəaliyyətinə görə vergi istədi, verdik. Qanuni dövlət qiyməti 18 manat 30 manata qədər vəsait alır, texniki baxışı, hər bir şey. Nə deyir ona qane ola gedirik. Daha bu axırıncı məqamdır. Ücret taksilər. Daha ki axırıncı məqamdır. İş yeri açsınlar. Gəsin orada iş yerində işləsinlər. İş yeri açsınlar. Bunlar nə kompozitorluq eləyirlər. Dirijorluq eləyirlər. Ay Sədərə, nə bilim Binə, nə bilim Fatmayıl, Novxanlı. Bir manatdan. Kondisioner maşındır. Yumuşaq maşındır. Gəlin, ay klin. Belə dövlət olar, belə hərəkət olar, belə iş olar. Mənim imkanım olsa yenə bir daha deyirəm. Gedib 15-20 min maşın alıb taksavatlıq edənə qədər gedib onu ailəmə, başqa bir biznesə sərf edərəm. Yoxdur, o imkan yoxdur. Burada çoxlar hamısı kasıb insanlardır. Bu çörəyə bundan qazanır. Bunda qarşısını kəsirsənsə, da bu nə oldu? Gələnə, Amerika $700 verir. Demək, Rusiya 50 min rubl verir. Həm Türkiyə $650 verir. Bəyənmədiyimiz Ermənistan 95 dollar ayda uşaq pulu verir. Mənim neft ölkəsi, mənim millətim mənə vermir. Nə isə, neft var, qaz var, benzin var, şükür Allah, işıq var. Amma uşaq pulu vermir. Bu uşaq pulu vermirsə, beyaş qoyub, heç olmasa bundan işləyin, də mən, nə olar ki? Arının pətəyini qurcalayırsan, iğni basır iğnəsindən vurur adama. O da bunu beləncəyir, bizi də qurcalayacaq, başlayacaq ki, millət qalxacaq. Əməlli başlı Mirzəni milləti qurcalayırlar ki, dur ayağa. Yeni taksi bu boyda əhalini yeni taksi ilə təmin eləyə bilir o. Eləyə bilməz. 90% taksi şoföridir. Azərbaycan 90% taksi şoföridir. Təmin eləyə bilir 90%. Yox. Nə səbəbə yığışdırır? Yox, cəmaatı əməlli başlı. Nə düşünməli? İşlə təmin eləsin, heç kim taksi işləməsin. Təmin eləmir, işlə təmin eləmir. Mən işləyirdim, taksi işləmirdim. İndi işləmirəm, taksi işləyirəm. Nə etməliyəm? Oğurluq eləyim, ya kriminala çəkilməliyəm? Sənət verməyəndə gəlib icazəsiz girilə barı çox qurdalırlar. Həm döyürlər, söyürlər. Əzirlər, açmırlar deyə, yanı dartıb qopardırlar. Belə olmaz. Dönən getmişəm, deyir 700 manat ver, lisensiya açım sənin üçün taksi işdə. Nə qayrım, kasıb oğlanam, evmə mən də 5 manat çörə yapıla aparmalıyam. Buradan da gəlib qoymurlar bizi. Ara gedək, nəyə, niyə, kime şikayət eləyək? Baxın da, buna baxılmalıdır. Valla düzgün deyil. Yüngül burada kütlə var. İndi gör ümumi Azərbaycan kütləsi nə qədər olacaq. Bax, təxmini var, burada 20 adam yoxdur. Amma gör ümumi Azərbaycan nə qədər kütlə deməkdir. Əhalinin 70%-60% taksi ilə dolanır. Əri, yenə də deyirəm. Bax, bütün babı taksi şoför, o izi də görsünüz, bu izi də görsünüz, taksi şoförləri hamısı özünə söz verib ki, birinci günü əgər burada nəsə gəlib bizə bir söz deyəsələr, Allahın Quranı haqqı baba yolu buranı kəsəcək.
Tek mən yox ha, mən tək yox. Hamı, hamı, bak o izlə, bu izlə, oradan o iz kəsilir.